Salam, hədəf proqramı efirdədir. İqtisadi zəmində baş verən proseslər həyatın bütün sahələrinə sirayət edir və ona görə də iqtisadiyyat özü ümumi sistemdə nizamlayıcı rolunu həmişə əks etdirir. Bu baxımdan bu sahədə baş verən dəyişikliklər, həyata keçən islahatlar əlbəttə ki, multiplikativ effekt doğurur. Və təbii ki, Azərbaycanda Prezident İlham Əliyevin təşəbbüskarlığı nəticəsində geniş islahatlar proqramı həyata keçirilir və yada salsaq ki, 2018-ci ildən bəri artıq biz yeni reallıqların şahidiyik, bu həqiqətə uyğundur. Nə dərəcədə biz artıq dəyişikliklərə nail oluruq və eləcə də 2021-ci ilin iqtisadi reallıqları bizə nədən xəbər verir? Bax, bu haqda danışmaqdan ötürü biz proqramımıza Azərbaycan Respublikasının İqtisadiyyat Naziri Mikayıl Cabarovu dəvət etmişik. Mikayıl müəllim, salam. Bir daha mən sizi salamlayıram və təşəkkürümü bildirirəm ki, bizim proqramımızda iştirakınızda razılıq vermişsiniz. Çox sağ olun, dəvətiniz. Siz sağ olun. Mikayıl müəllim, istərdim ki, məhz elə 2021-ci ilin reallıqları barədə biz danışaq. Çünki həqiqətən də ötən dövr biraz çətin idi, pandemiya var idi. Sonra Azərbaycan özünün haqq mübarizəsində 44 günlük hərbi kampaniyanı apardı. Əks hücumumuz bizim böyük zəfərə gətirib çıxartdı. Və təbii ki, bunların hamısının iqtisadi zəmində də öz yeri var idi və təsirləri var idi. Nəhayət biz ilin sonundayıq. 2021-ci ilin nəticələrini siz necə dəyərləndirirsiniz və ümumi mənzərə nədən bizə xəbər verir? Çox sağ olun, təşəkkür edirəm. Yəqin ki, 2021-ci ilin nəticələri barədə danışmaq üçün biz 2020-ci ilə qayıtmalıyıq. Çünki ölkənin əsas hədəfləri, iqtisadi inkişafın dinamikası, proqnozları məhz 2020-ci ildə baş verən hadisələrdən qaynaqlanırdı, irəli gəlirdi. Çünki 2020-ci ildə presidenti olmayan qlobal miqyasda bir böhran yaşanılırdı iqtisadiyyatda, COVID pandemiyasından irəli gələn və presidenti olmayan dedikdə mən onu vurğuluyuram ki, bir qayda olaraq maliyyə böhranları ya hansısa coğrafiyalarla məhdud olub, ya hansısa müddətlərlə. Bu böhranınsa unikallığı ondan ibarət idi ki, demək olar ki, bütün dünya iqtisadiyyatı eyni vaxtda yaşayırdı bu böhranı və qeyri-müəyyənlik nə qədər sürəcək, bunun cavab strategiyası nədən ibarət olacaq və ilk növbədə iqtisadi-sosial təsiri nədən ibarət olacaq. Və bu mənada biz 2020-ci ilin sonuna qayıtsaq, ölkənin büdcəsi, əsas inkişaf proqramları, müzakirələri qəbul edilərkən, biz 2020-ci ildə baş verən iqtisadiyyatda məsələlər nələrdən keçirərək qeyd etməliyik ki, bizim əsas hədəfimiz 2020-ci il üçün ölkə iqtisadiyyatının dərin böhrana enməməsi idi, tənəzzülün qarşısı alınması idi, iş yerlərinin qorunub saxlanılması idi və iqtisadiyyatın o vəziyyətdə qorunub saxlanılması idi ki, imkan olan kimi biz o tənəzzüldən mümkün qədər tez çıxaq, bərpa trayektoriyasına, artım trayektoriyasına qayıdaq. Və bu istiqamətdə xatırlatmaq istərdim ki, möhtərəm cənab prezidentin təşəbbüslərinə və göstərişlərinə uyğun olaraq 2020-ci ildə kifayət qədər geniş və əhatəli iqtisadiyyatı dəstək proqramı işə salınmışdır. 250 minə yaxın əmək müqaviləsi ilə muzulu işçilərin əmək haqqlarına dəstək proqramı həyata keçirildi. 1 milyarda yaxın kredit portfeli əhatə olunan kiçik və orta sahibkarlara faiz subsidiyaları tətbiq edildi. Güzəşli kredit dövlətin zəmanəti ilə verilən kreditlərin həcmi artırıldı və təbii olaraq digər tədbirlər, o cümlədən geniş sosial paket tətbiq olundu. Bir sözlə, bizim əsas hədəfimiz ondan ibarət idi ki, qeyd etdiyim kimi, biz mümkün qədər o böhranın şokunun yumuşaldılması üçün dövlət müvafiq tədbirləri görsün. İkinci böyük kontekst təbii olaraq bizim 44 günlük vətən müharibəmizdən irəli gəlirdi. Təbii olaraq bu bizim ölkəmizin müasir tarixində ən parlaq qələbədir və qələbə nəticəsində işğaldan azad edilmiş ərazilərimizin ilk növbədə bərpası və digər tərəfdən böyük qayıdış üçün iqtisadi-sosial şəraitin yaradılması
Bu bizim ikinci böyük bir kontekstimizdir, hədəfimizdir. 2020-ci ilin sonunda artıq aydın idi ki, ölkə iqtisadiyyatı qarşısında belə bir hədəf durur və müvafiq olaraq dövlət siyasət tədbirləri də bu aspektdən yönəldilirdi. Və nəhayət, üçüncü kontekst bu da Azərbaycanın ölkə kimi əsas iqtisadi hədəfləri nədən ibarətdir, bizim iqtisadi kontekstimiz nədən ibarətdir. İqtisadi kontekst sosial kontekstdən irəli gəlir, demografik kontekstdən irəli gəlir. Azərbaycan bilirsiniz ki, çox müsbət demografiya malik olan bir ölkədir və bizim üçün iş yerlərin yaradılması, yəni əmək bazarına çıxan gənclərin hər il layiqli iş yerlərin tutulması hədəfi olaraq qalır. Digər tərəfdən iqtisadiyyatımızın strukturuna baxdıqda neft və qaz sektoru aparıcı rolunu oynamaqda davam edir. Eyni zamanda biz artıq neft və qaz sektorunun dominantlığından danışmırıq, amma bizim hədəfimizi bu dəyişmir. Hədəfimiz də iqtisadiyyatın diversifikasiyasının dərinləşdirilməsi, dayanıqlığının artırılması kimi hədəflərdir. Bu üç əsas kontekstdən çıxış edərək biz 2021-ci ilin proqnozlarını təqdim etdik. Dövlət büdcəsi paketi çərçivəsində qəbul olundu və müvafiq proqramlar üzərində bu fəaliyyət həyata keçirildi. 2021-ci ildə dünya iqtisadiyyatının bərpa templərinin kifayət qədər yüksək olması, pandemiyadan çıxışı Azərbaycanda həyata keçirilən uğurlu epidemioloji tədbirlər nəticəsində bu böhranın idarə edilməsi nəticəsində Azərbaycana imkan verdi ki, biz prinsip etibarilə qapanma-açılma rejimində deyil, nisbi yumuşaldılma qərarlarını qəbul edək, irəliyək və bu təbii olaraq iqtisadi artıma da və iqtisadi nəticələri də çox müsbət təsirini edirdi. Və belə ki, əgər biz ilin sonunda 2021-ci ilin ümumi iqtisadi artım tempının 3,4% həcmində proqnozlaşdırırdıqsa, o zaman biz Beynəlxalq Maliyyə Təşkilatı tərəfindən tənqid olunurduq deməzdim, amma skeptik bir yanaşmayla rastlaşırdıq. Onlar deyirdi ki, biz 1,7%-dən yuxarı artım tempini görmürük. Bu proqnozlarında da əks etdirilibdir həm Dünya Bankının, həm Beynəlxalq Valyuta Fondunun 2020-ci ilin dekabrında. Nəticə etibarilə biz 11 ayın nəticəsində Azərbaycanda daxil məhsul artım tempini 5,3% səviyyəsində qeyd alırıq. Yəni, bu bizim öz proqnozlarımızdan da xeyli yuxarıdır. Və təbii olaraq aidiyyəti beynəlxalq qurumları da öz proqnozlarını yeniləyibdir və artırıbdır. Onu da vurğulamaq istəyirəm ki, qeyri-neft sektorunda bu artım tempi daha da yüksək olubdur, 6,4%. Nə neysə buna bu mümkün olubdur. Burada iqtisadiyyatın əsas driverləri rolunda qeyri-neft sənayesinin inkişafı çıxış edibdir. Burada iki əsas amil vacibdir. Biri ondan ibarətdir ki, bir neçə il bundan əvvəl Cənab Prezidentin təşəbbüsü ilə sürətlənən sənayeləşmə prosesinin nəticələrini biz görməyə başlayırıq aydın şəkildə. Burada vergi güzəştləri, investisiya təşviqi sənədləri, sənaye parklarının ölkənin müxtəlif bölgələrində yaradılması, təbii olaraq biznes mühit, lisensiyalaşdırmanın sadələşdirilməsi, maliyyə çıxışın, yəni güzəştli kreditlərin genişlənməsi, kimi amillər böyük bir rol oynayır və nəticə etibarilə qeyri-neft sənayesində biz 20%-dən artıq artım qeydə alırıq. Qeyri-neft ixracımız ilin ilk 11 ayında 44% artıbdır. Bu, həqiqətən çox yüksək bir rəqəmdir və nəticə etibarilə biz ilin sonuna qədər proqnozlaşdırdığımız 2,6 milyard dollar həcmində qeyri-neft ixracı nəzərdə tuturuq. Bu, azdır yoxsa çoxdur sualına nə ilə biz bunu müqayisə edək? Yəqin ki, onunla müqayisə etməliyik ki, müstəqillik dövründə bu rəqəm 1,9 milyard dollardan yuxarı heç zaman olmayıbdır və bu mənada bu tarixi yüksək göstəricidir. Müsbət rolunu oynayan eyni zamanda başqa bir faktor dünya bazarlarında baş verən dinamikadan ibarət olubdur, xüsusilə enerji bazarlarında neft və təbii qaz. Bilirsiniz ki, Azərbaycan hər iki məhsulun böyük ixracatçısıdır və bugün yalnız bölgə ölkələrinə deyil, həmçinin Avropanın da qaz təminatında müsbət rolu var. Və bu mənada bizim strateji valyuta ehtiyatlarımızın həcmi də
əhəmiyyətli dərəcədə artıbdır və 53 milyard dollara çatıbdır. Bu rəqəmsallaşmanın da xüsusi yeri var, çünki bu həm zamanın tələbidir və həm də Azərbaycan bu məsələyə çox böyük bir həvəslə yanaşır. Bu bir mənalı şəkildə belədir. Ümumiyyətlə biz onu qəbul etməliyik ki, uğurlu iqtisadi model rəqəmsal iqtisadiyyətə əsaslanan bir modeldir və burada yəqin ki, başlıca faktor hansından ki, biz başlamalıyıq. Müvafiq sahələrdə texnoloji transformasiyanın sürəti. Hansı ki, öz növbəsində böyük mənada insan kapitalının səviyyəsindən asılıdır. Çünki sir deyil ki, müasir texnologiyaların, xüsusilə rəqəmsal texnologiyaların tətbiqinə geniş yol açan iqtisadiyyatlar həm böhran dövrü və böhran zamanı bunun üstünlüklərini gördü, həm də ki, bir mənalı şəkildə növbəti illərdə, 10 illiklərdə 4-cü sənaye inqilabı konsepsiyası ilə tanınan, adlanan bir çərçivədə biz bu fərqi görəcəyik. Hansı fərqi? Rəqəmsal iqtisadiyyətə keçidi sürətlə həyata keçirən dövlətlər və bu və yaxud digər səbəbdən bu keçidin həyata keçirilməsində çətinliklər çəkən dövlətlər. Azərbaycan bu sahədə öz niyyətini, öz iddialarını sözün yaxşı mənasında aydın şəkildə ortaya qoyubdur. Bu, koordinasiya edilmiş tədbirlər tələb eləyir, ekosistemin yaradılmasını tələb eləyir və bu işlər həyata keçirilir. Burada təhsil sisteminin rolu, burada IT sektorunun rolu burada istənilən sektorda sənayədən başlamış xidmətlərə qədər rəqəmsal məhsulların tətbiqi və təşviqi kimi amillər rol oynayır. Təbii olaraq telekommunikasiya sektorunun sürətli inkişafı və elektron ödənişlər sistemlərinin geniş tətbiqi kimi amillər. Bu, insan kapitalı mövzusuna, yəni işçilərin yeni bilik və bacarıqlarına malik olması məsələsini gündəmə qoyur və belə demək olarsa, fiziki əməyin daha çox zeyni əməklə əvəz edilməsi proseslərinə iqtisadi baxışa gəldikdə bu əlavə dəyər deməkdir. Biz bir çox sahələrdə olduqca böyük iqtisadi potensiala malik olan bir ölkəyi, daha bir nümunəni rəqəmlə mən bunu səsləndirəm. Bugün ölkəmizdə qeyri neft ixracında sənaye məhsulunun payı 66%-dir. Yəni, bu yenə də çox yüksək göstəricidir ötən illərlə müqayisədə, amma digər tərəfdən onu göstərir ki, biz deməli, məhsulumuzun 34%-ını emal olunmamış şəkildə ixrac edirik. Əsasən, bu kənd təsərrüfatı məhsullarıdır və hər bir emalın, hər bir səviyyəsi bu əlavə dəyər deməkdir, bu əlavə iş yerləri, əlavə sərmayələr deməkdir. Hər bir iqtisadiyyatın artımını təmin edən amillərin arasında mərkəzi rolu oynayan investisiyalardır, sərmayələrdir. Burada aparıcı rolu dövlətlə yanaşı özəl sektorda oynayır. Dövlət sərmayələri getdikcə əhali üçün vacib olan sahələrə, təhsil, səhiyyə, yollar, digər infrastrukturun yaradılması istiqamətinə yönəlir. Təhlükəsizlik. Özəl investisiyalarınsa məhz daha çox iqtisadi dəyər, iqtisadi artım, yeni iş yerləri, iqtisadiyyatın yeni sahələrinin inkişafına və bu mənada da tarazlı siyasətin həyata keçirilir. Mükəmməl, sir deyil ki, ümumiyyətlə, inkişaf templərində həmişə milli strategiyaya söykənən və ən mütərəqqi çağırışlara tutarlı cavablar verən məmləkətlər nail olurlar. Və bu baxımdan da təbii biz vaxtaşırı bütün beynəlxalq maliyyə institutları, sonra reytik, agentlikləri və s.lərlə həm əməkdaşlıq eləyirik, həm də onlarla bizim sıx təmaslarımız var. Çünki belə olmasa, biz tənzimləyici işlərin vaxtında görə bilmərik. Bu baxımdan Azərbaycandakı indi bu sərmayə mühitini, investisiya şəraitini bu xarici mütəxəssislər, beynəlxalq institutlar necə dəyərləndirirlər? Azərbaycan həm regional, həm qlobal iqtisadiyyatına inteqrə edilmiş iqtisadiyyatdır. Nümunə kimi deyək ki, biz götürsək bizim ümumi daxilin məhsulun, yəni ölkədə bütün istehsal edilən malların və xidmətlərin dəyəri bu ilə təxminən dollarla desək 50-53 milyard dollar həcmində proqnozlaşdırılırsa, Azərbaycanın ixrac etdiyi məhsulun dəyəri, malların yalnız dəyəri təxminən bu ilə biz proqnozlaşdırırıq 21-22 milyard dollar həcmində. Yəni, bu göstərir ki, hansı dərəcədə
Azərbaycan iqtisadiyyatının bugünün özündə də dünya iqtisadiyyatı ilə bağlılıq dərəcəsi nədən ibarətdir. Və təbii olaraq biz bu mənada investisiya mühitinin daimi yaxşılaşması hədəfini qarşımızda qoyuruq. Ərazilərimizin azad edilməsindən sonra yeni geo-iqtisadi reallığın Azərbaycan Prezidenti tərəfindən, Azərbaycan xalqı tərəfindən yaradılan yeni bir şəraitdir və biz ölkə iqtisadiyyatına bölgə ölkələrinin, investorlarının marağının artımının şahidiyik. Əhəmiyyətli dərəcədə Rusiya, Türkiyə, Orta Asiya ölkələri və bu yeni bir trend kimi mən bunu qiymətləndirirəm. Çünki biz Azərbaycana indiyənə qədər müstəqillik dövründə qoyulan investisiyaların coğrafiyasına baxsaq, bu əsasən qərb və yaxud inkişaf etmiş ölkələrindən qoyulan sərmayələr olubdur və bu tam təbiidir. Amma pandemiyanın gedişatı bir tərəfdən qloballaşmanı, regionallaşmayla əvəzləmə meyillərini aydın şəkildə bir üzə verir və digər tərəfdən Azərbaycanın bu bölgədə olan dəyərinin artımının aydın şəkildə siqnalıdır. Bunun bir neçə səbəbləri var. Bu makrosiyasi sabitlikdir, bu makroiqtisadi sabitlikdir. Valyutanın xüsusilə deyək ki, idarə edilməsində milli valyutanın məzənnəsinin sabitliyidir. Bu iqtisadi artımın tendensiyası trendləridir. Bu Azərbaycanın yerləşməsinin və qeyd etdiyim kimi dövlət tərəfindən illərlə qoyulan infrastruktura yatırımların nəticəsidir. Enerji infrastrukturuna, yollara, dəmir yollarına və s. Və digər tərəfdən bu getdikcə asanlaşan investisiya mühitinin nəticəsidir. Demək istəmirik ki, biz investisiya mühitində olan bütün problemləri aradan qaldırmışıq. Bu belə deyil. Bir neçə il bundan əvvəl biz beynəlxalq hesabatlarda, tövsiyələrdə, bizim öz qurumlarımızın, nazirliklərimizin təhlillərində olan problemlər siyasi ilə tanış olanda bugünkü problemlər siyasından kifayət qədər əhəmiyyətli keyfiyyət fərqini görürük. Müxtəlif beynəlxalq qurumların qiymətləndirmələrinə əsasən, yəni Avropa Yenidən Qurma İnkişaf Bankı, yaxud Davos İqtisadi Forumun hesabatlarını bir nəzərdən keçirdikdə biz görürük ki, bütün bu hesabatların təhlilləri, nəticələrinə əsasən Azərbaycan nəinki kifayət qədər üstün pozisiyaları qoruyub saxlayır, biz irəliləməkdəyik. Və bu proses daimi olmalıdır, çünki rəqabət bu mənada heç zaman dayanmayacaq və yalnız xarici investisiyaları deyil, daxili özəl investisiyaların axınına, ölkə daxili olan proseslərə bu müsbət təsirini göstərməkdə davam edəcəkdir. Bəli, onların hamısının biz təsirlərini görürük və görəcəyik də. Və təbii ki, burada dövlət investisiyalarından söhbət açılanda həmişə şirkətlər fəallıq göstərirlər və əsas məsələ o stimullaşdırıcı fragmentlərin, elementlərin proseslərə cəlb olunmasıdır. Yəni, burada lazımdır ki, səmərə daim artsın. Və bu baxımdan hansı tədbirlər sizin nəzərinizdə daha təsirli görünür? Mən qeyd etdiyim kimi, bizim ölkəmizdə müxtəlif təşviq və güzəşlər tətbiq edilir. Böyük vergi güzəşlər bloku var. Bu vergi güzəşləri həm ayrı-ayrı sahələrdə fəaliyyət göstərən sahibkarlara şamil edilir. Bəziləri uzun müddət ki, şamil edilir. Kənd təsərrüfatını götürək. Yəni, kənd təsərrüfatında istehsal olunan məhsul Azərbaycan Respublikasında vergidən azaddır. Bu, heç də geniş yayılmış hal deyil. Amma bu dövlət siyasətidir və bu dövlət siyasəti davam etdirilir və etdiriləcək və bu mənada biz bunun nəticələrini, müsbət nəticələrini görürük. Özün doğrudur. Sənaye parkları, onların ərazisində fəaliyyət göstərən rezidentlərə bir sıra güzəşlər tətbiq edilir və artıq qeyri-neft ixracın barədə biz danışarkən hər ixrac olunan məhsulun 5 dollarından birinin dəyəri bugün o məhsul sənaye parklarında istehsal olunur. Başqa bir nümunəni götürək, bizim üçün, hamımız üçün ümumdə vəzifə olan işğaldan azad olunmuş ərazilərin sürətli inkişafı, ölkənin iqtisadi xəritəsinə reinteqrasiya edilməsi vəzifəsi istər Qarabağ, istər Şərqi Zəngəzur iqtisadi rayonlarının ərazilərində iş yerlərinin, müəssisələrin, iqtisadiyyatın yaradılması. Möhtərəm cənab prezidentə bu istiqamətdə onun tapşırığına əsasən əlavə güzəşlərin tətbiqi barədə
bu ərazidə iqtisadi fəallığın canlandırılması üçün, təmin edilməsi üçün təkliflər artıq təqdim edilibdir hükumət tərəfindən və hal-hazırda baxılmaqdadır. Əgər ilin əvvəlində biz danışsaydıq, biz investisiya layihələri barədə danışmaqda çətinlik çəkərdik işğaldan azad olunmuş ərazilərdə. Çünki investorlardan maraq olsa da, amma ola bilsin ki, inam az idi ki, belə qısa müddətdə minalardan təmizləmək mümkündürmü əraziləri, yolları çəkmək mümkündürmü, enerji xətlərini çəkmək mümkündürmü, yoxsa yox. Amma biz hamımız onun şahidiyik ki, dövlətin bu sahədə olan qətiyyəti təbii olaraq investorlara, yerli və ya xarici investorlara ən aydın bir siqnaldır. Bu yaxınlarda biz ictimaiyyətə məlumat verdik. Ağdam sənaye parkının ilk rezidentlərinin qeydiyyat alınması prosesi gedir. Yəni, bunlar hamısı özəl sektordan gələn investorlardır. Növbəti ilin dövlət büdcəsində artıq təsdiq olmuş dövlət büdcəsində 2,2 milyard manat yenə də dövlət tərəfindən qoyulan sərmayədir və artıq bu sərmayənin üstünə özəl sektorun sərmayələri gəlir. Güzəştlərin dəyərləndirilməsi və qiymətləndirilməsi də hər zaman baş verir. Biz ayrı-ayrı güzəştləri ayrı-ayrı məqsədlər üçün vermişik. Götürək, yaqın ki, işləyən insanları əhatə dairəsinə görə ən geniş güzəştimiz qeyri-neft sektorunda, özəl qeyri-neft sektorda işləyən muzlu işçilərin əmək haqqına tətbiq edilən vergi güzəşti. Bilirsiniz ki, 8000 manata qədər əmək haqqı olan istənilən qeyri-neft sektorunun özəl sahəsində işləyən işçinin bugünkü gündə gəlir vergi səviyyəsi sıfırdır. 2019-cu ilin yanvarın 1-dən 7 illik bu güzəşt tətbiq edilir. Bu güzəşt nəticəsində biz nələr əldə etmişik? Biz bu 3 il ərzində ona baxmayaraq ki, 2020-ci il pandemiya ili olubdur. 200 minə yaxın yeni iş yerlərinin qeyri-neft özəl sektorda açılmasına nail olmuşuq, ən azı qeydiyyata alınmasına onun müəyyən bir hissəsini, çünki o, yaqın ki, o iş yerləri var idi sadəcə olaraq qeydiyyatdan yayılırdır. Bu deməkdir ki, biz həmin o yeni sistemə daxil olan 200 min vətəndaşımızın gələcək pensiya təminatlarını sığortalamış oluruq. Ölkənin əmək haqqı zərfinin 2017-ci ildə müqayisədə 2 dəfəyə yaxın artırılmasının şahidi olmuşuq. Ölkədə orta əmək haqqının artırılmasının şahidi olmuşuq və bu güzəştin tətbiqi nəticəsində həmin o şirkətlərin, həmin o müəssisələrin, müəssisə sahiblərinin yeni sərmayələr üçün öz fəaliyyətinin genişləndirilməsi üçün sərbəst vəsaitin axınının təmin edilməsinə nail olmuşuq ki, onun da hesabına biz bugün danışdığımız son 10 ildə əslində olaraq ən yüksək artım tempo olan 5%-in üstündə ümumi daxili məhsul artım tempo olan bir tempo görürük. Yəni, bu təsadüfi nəticələr deyil. Bu, bəli, düşünülmüş sistemli adımlar. Sistemli yanaşmanın bəli. Bəli, bizim problemlərimiz də var. Bizi narahat edən, sırf iqtisadi nöqtəyi nəzərindən, əhalinin sosial rifahı nöqtəyi nəzərindən narahat edən məsələlər var və əgər siz soruşsanız ki, 2021-ci ilin biz əsasən müsbət dinamikalar barədə danışdıq, ən böyük mənfi təsir nədən ibarət olub. Təbii olaraq bu inflyasiya prosesləridir. Çünki inflyasiya prosesləri ilk növbədə yəni əhalinin gəlirinin dəyərini azaldır. Həm də qlobal iqtisadiyyata gedən regressiv tendensiyalarla da əlavədir. Çünki Azərbaycan istər-istəməz dünya sisteminin bir parçasıdır və o təsirləri biz hiss edirik. Tamamilə doğrudur və mən səbəblər barədə danışarkən mən ilk növbədə məhz ondan başlamaq istərdim ki, biz bir az öncə danışdıq ki, Azərbaycan qlobal iqtisadiyyatına inteqrasiya etmiş bir ölkədir. Yəni, bu deməkdir ki, qlobal iqtisadiyyatda inflyasiya prosesləri gedərkən təbii olaraq bu Azərbaycanda da öz əksini tapır. Yəni, bu 2021-ci ildə ən sürətlə inflyasiya prosesləri gedən sektorlara baxdıqda bu qidadır, qida sahəsidir və bu müxtəlif tikinti materiallarıdır, xammaldır və s. Bu, həmin o məhsullar üzrə ki, xüsusilə hansı ki, Azərbaycanda istehsalı azdır, yaxud istehsal olunmur, idxaldan aslayıq, bu birbaşa olaraq həmin o qiymət artımının daxili bazara ötürülməsidir, daxili bazara keçirilməsidir və burada təbii olaraq hökumətin əlində o qədər də çox alət yoxdur. Yox. Bəli, biz çalışırıq ki, sosial əhəmiyyət
kəsb edən məhsullara görə və yaxud sosial müdafiə nöqtəyi nəzərindən həssas olan təbəqələrə xüsusi yanaşma tətbiq olunsun. Dünya bazarlarında son 2 ildə taxılın qiyməti təxminən 45-50%-ə yaxın bir artım baş veribdir. Və biz kifayət qədər böyük həcmdə taxılı idxal edirik. Bu strateji məhsulun qiymətinin artımını qarşısını almaq üçün dövlət tərəfindən subsidiya. Amma yəni, subsidiya haradan verirlər? Yəni, subsidiya dövlət büdcəsində. Biz həmin o subsidiyanı verdikdə, hansısa başqa istiqamətdə istər əmək haqqı olsun, istər təhsil olsun, səhiyyə olsun. Məhdudiyyətlər tətbiq etməli olur. Biz o vəsaiti ayıra bilmirik. İkinci böyük məsələ isə təbii olaraq bu testdə səslənilən qiymətlərin süni artımına yol verə bilən addımların qarşısına alınması və bu istiqamətdə də fəaliyyət gücləndirilibdir və 2022-ci ildə bu bizim prioritetimiz olacaqdır. Və məhz bu prizmadan çıxış edərək, mən onu qeyd eləmək istəyirəm ki, Azərbaycan Respublikasının Prezidentinin təşəbbüsü ilə xatırlayırsınız, müvafiq sərəncamına əsasən 2022-ci ilin dövlət büdcəsi yenidən baxıldı və bugünlərdə də biz hamımız onun şahidi idi ki, əhalinin bir çox kateqoriyalarını əhatə edən təbəqələrə dair müvafiq fərman və sərəncamlar verilibdir. Minimal əmək haqqına aid, digər sahələrə aid edən, yəni əhalinin gəlirlərinin artırılmasına yönəlmiş dövlət büdcəsindən bunun üçün əhəmiyyətli vəsait nəzərdə tutulubdur və bu kimi addımlar həyata keçirilir. Və təbii olaraq inflyasiyadan danışırıqsa, bu ki, tam dolğun və aydın olsun mənzərə il ərzində həmçin bir sıra tariflərin də artırılması baş vermişdir, bunun da öz rolu olubdur. Tarif artımında da əsas hədəf və əsas rol bu və yaxud digər məhsulun istehsalına çəkilən xərclərin əvəzlənməsi səviyyəsinə çatdırılmasıdır. Bilirsiniz, mən bir fikri də bu barədə qeyd etmək istərdim. O da ondan ibarətdir. Qiymət artımını heç kim istəmir və birinci onu hökumət, əhali istənilən istehsalçı belə mən sizə inandırım ki, istəmir. Çünki bu dəyər zənciridir. Əgər onun satdığı məhsulun qiyməti artırsa, deməli, onun əldə etdiyi və aldığı xammalın, materialın da qiyməti artır. Lakin qiymət artımından daha təhlükəli bir məsələ də var. Bu da ondan ibarətdir ki, bu və yaxud digər məhsulun, malın qiyməti tələb təklif əsasında formalaşmırsa, digər amillər üzərində formalaşırsa, bu həmin o malın qıtlığına gətirib çıxarır. Cənab Nazir, siz söhbətimiz əsnasında qismən bəzi aspektlərdə toxunduz reinteqrasiya məsələsi. Söhbət Qarabağdan gedir, bizim artıq azad olunmuş və bərpa olunan ərazilərimizdən və bu proses bizim üçün həyati əhəmiyyət kəsb edir. Bax, bu zəmində mən elə başa düşürəm ki, 2020-ci ildə artıq möhkəm bir təməl qoyuldu. Siz bayaq qeyd etdiniz ki, yeni hava limanı istifadəyə verilib və kommunikasiyalar çəkilir və s. Və sizin əsas gözləntiləriniz, bax, yaxın perspektivə nədən ibarətdir və 2021-ci ilin nəticələrində diqqət çəkən məqamlar nəzərinizcə hansılardır? Bu istiqamətdə. Böyük qayıdış, ümumiyyətlə, bizim Azərbaycan Respublikası Prezidenti tərəfindən təsdiq olunmuş Azərbaycan 2030 Milli İnkişaf Prioritetləri sənədində 5 elan edilmiş prioritetlərdən biridir. Və bu həm o sənəddə vurgulanır, həm də ki, təbii olaraq bunu hər bir Azərbaycanlı, hər bir ölkə vətəndaşı bunu aydın şəkildə qəbul edir ki, böyük qayıdışın baş verməsi, bizim işğaldan azad olunmuş ərazilərin bərpası orada soydaşlarımızın yaşaması bizim hər birimiz üçün ümidə və əsas vəzifədir. Məhz bunu nəzərə alaraq, ölkədə bununla bağlı Azərbaycan Respublikasının Prezidentinin Administrasiyasının rəhbərinin sədrliyi ilə xüsusi bir qərargah fəaliyyət göstərir və o qərargahın işinin əsas istiqaməti bu prosesin əlaqələndirilməsidir və onun mərhələli ardıcıl, dayanıqlı prosesdə təşkil edilməsidir. Bu fəaliyyət çərçivəsində və 2022-2026-cı illərin tədbirlər planını əhatə edən Milli İnkişaf Prioritetlərindən strategiyadan irəli gələn
5 illik müvafiq plan ortaya qoyulubdur. Yaxın müddətlərdə onun təsdiqi gözlənilir. Böyük qayıdışla bağlı orada bütün aspektləri əhatə edən tədbirlər planı aydın şəkildə göstərir. Nədir bu bütün aspektlər? Təhlükəsizlik, infrastruktur təminatı, sosial xidmətlərin, yəni ölkə ərazisində təqdim edilən bütün sosial xidmətlər, səhiyyə, məktəb, asan xidmət, dövlətin digər xidmətlərinin bərpa olunması, hamısı əhatə olunur. Yaşayış üçün şəraitin yaradılması, yəni bu evlərin, binaların, şəhərlərin baş planları, salınması, yaşayış məntəqələrinin hər bir rayon üzrə planlaşdırılması, onların həyata keçirilməsi, iş yerləri. Çünki təbii olaraq biz əhalinin, vətəndaşlarımızın köçürülməsindən danışırıqsa, bu deməkdir ki, insanın iş yeri olmalıdır, onun sosial həyatı olmalıdır, onun sosial xidməti olmalıdır. Bu plan və bu proqram şəkildə var. Bunun həyata keçirilməsi neçəyə başa gəlir? Neçə il ərzində həyata keçirilə bilər, hansı ardıcıllıqla, burada dövlət sektorunda yaradılan iş yerləri nədən ibarət olacaq, burada hansı iqtisadi sahələr, kənd təsərrüfatı, dağ mədənçilik, turizm, xidmətlər sektoru, tikinti və s. kimi aparıcı driverlər müəyyənləşməklə bu fəaliyyət buradadır və təbii olaraq bu taliyyə yüklü qərarların qəbul edilməsi üçün zərri olan baza məlumatıdır. Və burada çox ilk baxışdan bəlkə asan səslənə bilən qərarlar kimi baxılır, amma gəlin biz suallara baxsaq, sual formasında biz bunu versək, biz hansı müddətdə və hansı sayda iş yeri yarada bilərik. Bir ilə neçə iş yeri yarada bilərik, 2 ilə, 5 ilə. Biz iş yerlərinin yaradılması ilə əhalinin qayıdışı üçün prosesləri uyğunlaşdırmalıyıqmı, yoxsa uyğunlaşdırmamalıyıq? Biz hansı faktoru götürməliyik yaşayış standartları barədə danışarkən? Biz hansı standartlara uyğun olaraq bunu etmək istəyirik? Bunun üçün tələb olunan maliyyələşmə hansı mənbələrdən gələcək? Bunun hansı yükünü dövlət büdcəsindən biz maliyyələşdirəcəyik? Burada harada özəl sektor üçün biz imkanları görürük? Yəni, bu sualların siyasını mən davam etdirə bilərəm, amma mən nəyə görə bu sualların bəzilərini səsləndirirəm? Çünki bu sualların cavabları bu il ərzində, 2021-ci il ərzində ortaya qoyulubdur. Və bir sıra cavabların variantları var, bir sıra cavabların seçimləri var. Təbii olaraq, burada bütün bu iş siyasi iradəyə əsaslanan bir iş olubdur. O tapşırığa əsaslanan iş olub ki, hansı ki, bizim hamımız üçün aydındır. Tapşırıq da ondan ibarətdir ki, ən qısa müddətdə bizim o ərazilərə qayıtmaq hüququna malik olan soydaşlarımızın qayıtmasını təmin etmək. Hansı çərçivədə? Dayanıqlı çərçivədə, təhlükəsiz çərçivədə, müasir Azərbaycan dövlətinin layiqli Azərbaycan vətəndaşının hüquqları təmin edilmək, yəni o cümlədən sosial hüququ, təhsil hüququ, keyfiyyətli səhiyyə xidmətinin almaq hüququ, əmək hüququ və s. Təhlükəsizlik və s. Və bu mənada, Törkməm, yəni mən onu vurgulamaq istəyirəm ki, bu indikatorlar, bu rəqəmlər, bu sürətlər, bunlar hamısı bir-birinə bağlı olan prosesdir. Cənab Nazir, və sonda istədim çox bir prinsipial məsələyə də siz münasibət bildirəsiniz. Çünki neçə illərdir ölkə prezidentinin çağırışı var ki, bütün iqtisadi sistem ağız olaqda olmalıdır. Yəni, bu nəyə ehtimal edir özündə? Birincisi, kölgə iqtisadiyyatı minimum endirilməlidir və şəffaf olaqda da bütün bizim o subyektlər hamısı özünü əks etdirməlidir. Bax, bu baxımdan təbii ki, həm nailiyyətlərimiz var və daha çox bizi maraqlandıran, həm də gələcəyə olan baxışdır. Və ümumilikdə siz dövlət sahibkar oxu üzrə münasibətlərin gedişatına hansı münasibətlə yanaşırsınız və gözləntiləriniz nədən ibarətdir?
Çox sağ olun. Əslində olaraq bu iki məsələ bir-biri ilə tam şəkildə bağlıdır. Yəni, dövlət sahibkar münasibəti ilə kölgə iqtisadiyyatının mövcudluğu bu eyni məsələnin iki tərəfidir. Kölgə iqtisadiyyatının aradan qaldırılması kölgə iqtisadiyyatı ilə mübarizə sistemli bir prosesdir. Biz 2018-ci ildən bu cənab prezidentin müvafiq tapşırıqlarından sonra xatırlayırsınızsa bununla bağlı ölkənin sosial-iqtisadi inkişafına həsr olunmuş müşavirlərdən birində bu vəzifə, proqram vəzifə kimi qarşımızda qoyuldu. Tək bizim nazirlik qarşısında deyil, biz də digər qurumlar arasında və o dövrdən bəri sistemli şəkildə işlər həyata keçirilir. Biz xüsusi kölgə iqtisadiyyatının ağarma indikatorlarını, meyarlarını izləyirik, müəyyən etmişik və onlar əsasən. Burada dövriyyələrin şəffaflaşması, istehsal olunan məhsulun şəffaflaşması, iş yerlərinin rəsmiləşdirilməsi, dövlət büdcə gəlirlərinin artım tempi və dinamikası və ayrı-ayrı sahələr üzrə bu indikatorların dəyişməsi və bir sıra onlarla digər indikatorlar aylıq əsasda əks etdirilir. Bir sıra dövlət işçi qrupları, komissiyaları və s. fəaliyyət göstərir. Bəzi məqamlar var, biz bugün hətta danışandana toxunduq. Məsəl üçün, qeyri-neft sektorunda əmək haqqı üzrə verilmiş vergi güzəşti kölgə iqtisadiyyatının azaldılmasına xidmət edən qərarlardan biridir. Çünki biz düşünsək ki, kölgədə fəaliyyət göstərən işçilərin əmək haqqısı qeyri-qanuni, yəni nəqd şəkildə qeydiyyata düşmədən ödənilibdir. Biz birinci sual verməliyik, yaxşı, bəs o vəsaitin mənbəyi nədir? Məsələn, mənbəyi kölgə iqtisadiyyatı olubdur və ona görə hər bir rəsmiləşən iş yeri kölgə iqtisadiyyatının azalması mənasına gəlir. Elə layihələr var ki, onlar bəlkə insanlar onu kölgə iqtisadiyyatı ilə heç bağlamır, amma aktiv şəkildə istifadə edir. Məsəl üçün, onlardan biri ƏDV geri al layihəsidir. Qısa müddətdə geniş populyarlığa və əhali ondan çox geniş tərzdə istifadə edir. Əhali çox geniş tərzdə istifadə edir, həm məlumatlıdır, həm hüquqlarını düzgün və aydın şəkildə bilir, tələb edir və geri aldığı əlavə dəyər vergisinin məbləğinin bir hissəsini almaqla şəffaflaşma proseslərinin, yəni kölgədən çıxma məsələsinə öz tövbəsini verir və bu da həm dövlətə, həm vətəndaşa fayda verən layihələrdən biridir və belə layihələrin sayı bir deyil. Və burada biz iki aspekt, təbii olaraq bir tərəfdən inzibatçılıq, onun tərkib hissəsi kimi təşviq, çünki inzibatçılıq yalnız sərt tədbirin və cərmənin tədbirini nəzərdə tutmur, o cümlədən motivasiyanın verilməsində nəzərdə tuta bilər və tutmalıdır. Və digər tərəfdən təbii olaraq cəmiyyətin institutlarının, vətəndaşların özlərinin mövqeyi. Çünki nəticə itibarı ilə kölgədə fəaliyyət göstərmək yoxsa göstərməmək bu hər bir sahibkarın, hər bir işçinin bəzi hallarda verdiyi qərardır. Ona görə burada təşviq təbliğat işlərinin də rolu çox vacibdir. Biz qəbul etməliyik ki, dövlət büdcəsinə gələn hər bir manat ölkəmizin yenə də təhlükəsizliyinə, ordu quruculuğuna, təhsilinə, səhiyyəsinə və gəlməyən manatda eyni mənada mənfi təsir göstərir. Çox sağ olun, cənab nazir. Həm iştirakınıza görə, həm də müfəssəl cavablara görə əminəm ki, bizim tamaşaçılar bilimləri xeyli tərzdə faydalandılar və ümumiyyətlə, bax, bu proseslərin hamısında məlumatlı olmaq əlbəttə ki, çox böyük əhəmiyyət daşıyır. Mən sizə uğurlar diləyirəm və qarşına gələn yeni illə bağlı təbrik edirəm sizə. Çox sağ olun, maraqlı diskussiya. Çox sağ olun, təşəkkür edirəm. Beləliklə, hörmətli tamaşaçılar, bizim bugünkü hədəfdə çox aktual bir söhbətin siz şahidi oldunuz və təbii ki, islahatlar elə bir prosesdir ki, onların həmişə əvvəli varsa sonu görünmür və bu öz-özlüyündə çox müsbət bir tendensiyadır və xüsusilə də islahatları yarı yolda saxlamaq olmaz və Azərbaycanın təcrübəsi ondan xəbər verir ki, bax, biz bu tələblərə əməl edirik. Çox sağ olun, diqqətinizə görə sağ olun, salamat qalın, yenə efirdə görüşənədək.